Yeni Azərbaycan Partiyasının icra katibliyi partiyanın mənzil qərargahında keçirilən ənənəvi mətbuat konferanslarının bərpası haqda qərar qəbul edib. Yeni Azərbaycan Partiyasından verilən məlumata görə layihənin məqsədi Prezident İlham Əliyevin həyata keçirdiyi daxili və xarici siyasətin uğurları, əhalinin sosial rifahının daha da yaxşılaşdırılması istiqamətində atılan məqsəd yönlü addımlar haqqında Azərbaycan vətəndaşlarına daha mötəbər, operativ və dolğun informasiyanın çatdırılmasıdır. Layihə çərçivəsində bütün dövlət və hökumət qurumlarının rəhbərlərinin iştirakı ilə Yeni Azərbaycan Partiyası icra katibliyində mətbuat konferanslarının keçirilməsi nəzərdə tutulur. İlk mətbuat konferansı isə sentyabrın 10-da Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevin iştirakı ilə keçiriləcək.